Sponsor Baku City Hospital. Kadınlar arasında en çok rast gelinen onkoloji hastalıklardan biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz şəkər xəstəliyinin müalicəsində ən çox edilən səhvlər haqqında söhbət aparacağıq. Qonağımız Referans Poliklinik Nəsimi filialının həkimi endokrinoloq Səlim Əhədovdur. Hoş gəldiniz, doktor. Öz təcrübənizə görə şəkər xəstəliyinin müalicəsində ən çox edilən səhvlər nələrdir? Yaxşı sualdır, əslində geniş sualdır. Müalicədə səhvlər çox olur, həddən artıq çox olur. Yəni, tibbi səhvləri səhv saymasaq, belə deyək, müəyyən rast gəlinə bilər bəlkə də. Amma xəstələr tərəfdən olan müalicədə səhvlər saymaqla bitməz. Birinci növbədə xəstələrin ümumiyyətlə müalicə olunmaq istəməməz. Hətta ondan öncəsini deyək, xəstəliyi qəbul etməməz. Bu işin biraz psixoloji tərəfidir. İnsanlar diaqnoz qoyulduğu zaman heç qəbul etmirlər. Bəzən bir laboratoriya, ikinci laboratoriya, üçüncü laboratoriya gəzə-gəzə özlərində şəkər olmadığını ispat etməyə çalışırlar. Məsələn, mən dünən tort yemişdim, falan günü falan şey yemişdim, ona görə yüksək çıxıb yəqin, mən heç nə yeməyəcəm, falan günü verəcəm deyə şey deyirlər. Burada böyük xəta var. Niyə? Çünki normal halda aclıq müddəti 8-12 saat olmalıdır. Ki ondan sonra şəkər yoxlansın və bu aclıq şəkərini bizə vermiş olur. Bəzən bu cür xəstələr çox uzun müddətli bir aclıq nəticəsində şəkər yoxlanmış olur. Məsələn, axşam saat 5-dən sonra yemək yemir və səhər gün gedir saat 9-da, 10-da analiz verir. Hesablasaq 5-dən 9-a təxminən 16 saat edir. 16 saatlıq aclıq onun şəkərini əslində maskalanmış formada da daha aşağı göstərmiş olur. Və bu da nəticədə bildiyimiz şəkərin zamanında diaqnozun qoyulmasını və avtomatik müalicəsinin gecikməsinə səbəb olur. İkinci məsələ, dediyimiz kimi, bir neçə yerə müraciət etdikdən sonra xəstələr müalicə olmaq istəmir. Məsələn, mən nələrsə eləyim, keçsin. Və ya başqa metodlarla, məsələn, qeyri-ənənəvi təbabət metodlarına istifadə edeyim və bununla müalicə olunmağa çalışım. Bu da ən çox edilən ikinci xətadır. Üçüncü diqqət olunması şey, mənə bir dənə dərman yaz gedim düşüncəsidir. Müalicə edilən ən böyük xətalardan biridir. Bəzən xəstəyə həqiqətən monodərman, yəni bir dərman müalicəsi yetərli olur şəkər tənzimləmək üçün. Amma xəstədə təkcə şəkər müalicə olunmur. Çünki şəkərin, qeyd edəcəyimiz kimi, müxtəlif orqanların işini də burada yoxlamalıyıq. Yəni, xəstənin təzyiqidir, xəstənin xolesterindir, xəstənin qan yağlarının vəziyyətidir və digər məsələlərdir. Hansı ki, bunlar minerallardır və s. bəzi vitaminlərdir. Bunları mütləq nəzarət etməliyik və bunları mütləq baxmalıyıq və bunlarda da problem varsa bunlara uyğun dərmanını yazmalıyıq, yazmamız lazımdır. Bu, xəstənin faydası üçündür. Bəzən xəstədə yanaşı olaraq adi bir qan azlığı belə olmuş olur. Onu mütləq normaya gətirmək lazımdır. Əks halda xəstənin şikayətləri düzəlmir. Məsələn, xəstənin halsızlığı var, halsızlıq düzəlmir. Şəkəri düzəldirik, halsızlıq yenə düzəlmir. Məlum olur ki, yanaşı bir qan azlığı da varmış. Anlaşıldı mı? O qan azlığı düzəltmədən xəstənin şikayəti düzəlməz. Üçüncü digər diqqət, yəni ən çox edilən xətalar yenə müalicədə xəstələrin iynədən qaçmasıdır. Bəzən xəstə həqiqətən də insulinə ehtiyac olur. Xəstə deyir, mənə nə inirsə edin, iynə yazmayın, iynəsiz mənə müalicə edin. Bir insulin xofu var. Onu keçəcəkdim, bəli. Bir insulinə qarşı kəskin bir xof var. Hətta filan kəs insulin istifadə elədi, filan şey oldu, filan kəs insulinə keçdi, ondan sonra ayağını kəsdilər kimi. Düşüncələr və ətrafdan eşitdiyi fərqli düşüncələr, fərqli sözlər onlarda, dediyim kimi, insulinə qarşı bəzilərində bir defans, bir müdafiə əmələ gəlməyə səbəb olur və insulinə qarşı bir xof, bir bariyer əmələ gəlməyə səbəb olur. Plus, onu uzun müddətli olacağını düşünməkləri, gündə bir istəfə olduğunu düşünmələri, bunun həyatı boyu ömürlük olduğunu düşünmələri xəstələrdə istər-istəməz öncədən bir böyük bir ağır bir şeyin altına girilmiş kimi girməməyə və nəticədə bu şəkildə çeyilməyə səbəb olur. Bir digər diqqət olması şey, ən çox müalicə etdiyi xətalar, yaxşı olsundan sonra dərman kəsmələridir və ya azaltmalarıdır öz başına. Xəstə görür, şəkərləri yaxşıdır, öz başına dərman azaldır, öz başına dozanı birini kəsir, 3 dəfə iynə vurur, 2 dəfə vurur, 1 dəfə vurur və s. və s. bu şəkildə xətalarda ən çox rast gəlinən xətalardandır. Hələ ki, ağlıma gələnlər bu qədər oldu. Bəli, elə onunla bağlı bir sual vermək istəyirdim, insulinlə bağlı bir sual vermək istəyirdim. Bizim insanlarımız belə düşünürlər ki, mən əgər insulinə keçərəmsə,
bu ömürlük devam edecekti. Keçmədiyim müddətcə insulinə ehtiyacım yoxdur. İstərdim buna da bir aydınlıq gətirəsiniz. Yəni, keçən adam ömürlük davam edirmi, etməlidirmi və bir müddət sonra insulini müalicə ilə kəsmək mümkündürmü? Belə deyim. Birincisi, şəkər xəstələri iki yerə bölünür. Tip 1 və tip 2 dediyimiz. Tip 1-lər onsuz da insulinə müalicə almalıdır. Bunun ikinci variantı yoxdur. Onlar bir mənalı belədir. Onlar adətən başlayan vaxtdan maksimum xəstəlik bilinəndən sonraki uzağı ilk bir ay ərzində, uzağı, çünki o bir ay müddətində artıq xəstə ağırlaşır və komaya düşür deyə və diaqnoza qoyulur deyə, uzağı bir ayda xəstə insulinə başlayır və insulinlə də müalicə alınmış olur və ömürlük də bunu alır və bunun da təlimini alır. Diabet təlimi dediyimiz təlimini. Yəni şəkər nədir, nə vaxt qalxır, nə ilə düşür, insulin necə vuracam, hara vuracam, neçə olanda neçə vuracam, neçəyə düşəndə nə yeyəcəm, necə yardım edəcəm və s. Bu, bunlar birinci qrupdur, bunları kənara qoyaq. Bunlar da kiçik faiz təşkil edir. Bütün xəstələrin 10% maksimum. Xəstələrin 90% təşkil edən əsas isə İkinci tip diabet olanlardır. Bunlar heç zaman başlayan kimi insulinlə başlamırlar və başlama ehtiyacı olmur. %99% halda belədir. Çox nadir halda ola bilər ki, xəstə ikinci tip diabet ola və mütləq insulinlə başlama ehtiyacı duyula. Bu xəstələrdə müəyyən müddət sonra, yəni tabletlərlə müəyyən müddət müalicə etdikdən sonra artıq bədəndəki özünün insulin rezervləri tükənəndə o zaman insulinlə başlama ehtiyacı duyulur. O zaman insulin başlanılır. Çox nadir halda olar ki, bu zaman başlanılan insulin rezervi tükənən bir insanda başlanılan insulindən təzədən tabletə keçid olsun. Bu praktik olaraq qeyri-mümkündür. Çünki biz insulin nə zaman başlayırıq? İnsulin rezervi tükənəndə təkrar-təkrar deyirəm. Bədəndə insulin rezervi tükənib, bu deməkdir ki, mədəaltı vəzinin insulin ifraz edən hüceyrələri artıq, belə deyim, o hüceyrə istehsal edən səhlər yanıb. Artıq yanıb. Orada geriyə keçiş mümkün deyil. Xüsusi bir qrup xəstələr var ki, bunlarda insulin müəyyən müddət istifadə oluna bilir. Məsələn, infarkt olmuş xəstələr, xəstəxanaya yatan xəstələr, insult olan xəstələr, hansı ki, bunlar tabletdə idilər. Tabletdə orada şəkərləri normal idi. Amma bir infarkt keçirdilər. Hansı səbəbdən? O zaman xəstəliyin bu dövründə, yəni bu kəskin dövründə yanaşı olan bu ikinci xəstəliyə görə xəstələr insulinə keçirilir və s. Bir də hamilələrə aiddir bu. Əgər xəstə bir diabet xəstəsidirsə, qadın hamilə qaldısa, o zaman hamiləlik müddətində də mütləq insulinə keçilməsi artıq şərt olur. Bununla bağlı da sizə suallarım olacaqdır. Bəzən hansısa bir pasiyentə deyəndə ki, niyə insulinə keçmək istəmirsən, axı həkim də tövsiyə edir, hələ də tabletlə davam etmək istəyirsən, qeyd edir ki, mən insulinə keçsəm artıq tam şəkər xəstəsi olacam. Yəni, bəzi belə təsəvvürlər də var ki, insulin qəbul edənlər əsl şəkər xəstələridir, tablet qəbul edənlər tam şəkər xəstəsi deyil. Əgər insulinə keçərəmsə, mən də şəkər xəstəsi olacam deyə belə bir yanlış yanaşma da var. Bu cür tendensiya da var, bu cür yanlış yanaşma var. Çünki düşünürlər ki, tablet qəbul edənlər hələ tam şəkər xəstəsi deyil, hələ şəkərə gedən yoldadılar və ya düşünürlər ki, onlar şəkərə meyilli falandılar, halbuki deyil, elə deyil. Elə şəkər xəstəsidir. Hətta burada bizə mühüm bir nöqtəni də qeyd edeyim. Dünyada olan bildiyimiz şəkər xəstə sayı təxminən 550 milyon ətrafındadır bu dəqiqə. Dəqiqə deməyək, misalçın, iyun ayında olan rəqəm 530-540 milyon ətrafındadır. Hazırda artıq yəqin ki, 600 milyona çatar. Amma bu bilinən xəstə sayıdır. Bilin ki, bir o qədəri də şəkər olduğundan xəbərsizdir. Orta hesabdan dünyada olan xəstə sayı 1 milyarda yaxındır. Buradakı deyəcəyim nöqtə nədir? Xəstələrin həqiqi olaraq dünyada olan şəkər xəstələrinin yarısı şəkər olduqlarından xəbərsizdir. Nə zamansa üzə çıxacaq. Nə zaman üzə çıxacaq, o zaman çıxacaq. Adətən bu xəbərsiz olanlar həmin dövrdə və ya həmin dövrdən öncəki dövrdə prediabet dediyimiz şəkər önü mərhələ və ya şəkər meyilliyi və ya xalq arasında gizli şəkər dediyimiz mərhələdə olurlar. Əslində o mərhələdə xəstələr zamanında aşkarlanarsa, geriyə çevrilmə, yəni sağlam adama çevrilmə ehtimalları yüksəkdir. Yarıya yaxındır, hətta bəzi şeylərə 70-ə çıxır. Bəs bunu necə aşkar edə bilərik o zaman? Bir halda ki, bu aşkar edildiyi zaman ömürlük bir xəstəlikdən xilas ola bilərik. Nə böyük bir fürsətdir, deyilmi? Sadəcə şəkər yoxlamaqla bunu da bilmiş olmuruq, bilmək olmur, onu söyləyeyim. Burada ən böyük problem burada bunun üzərində yatır. Çünki insanlar artıq belə halda şəkərlərini yoxlayırlar, üstəlik də o cür uzun azlıqdan sonra yoxlayırlar. Hətta adamda meyillik varsa da, meyillik belə görünmür, xəstə sağlam kimi görünür. Azlığı uzun tutduğu üçün. Mən ona görə bu cür halların əksərsi maskalanmış olur. Birinci səbəb budur. İkincisi, dəqiq təyin etmək üçün bir müayinə metodu yoxdur. İkincisi, bəli, bu hallarda mütləq bir endokrinoloqa müraciət edilməsi lazımdır. Xüsusilə xəstədə artıq çəki varsa, xəstədə xolesterin problemi varsa, şəkər falan olmadan dediyim hal varsa, təzyiq varsa, xəstə 40 yaşını keçirsə və ya ailədə
problemler varsa, yani ailede kimlerde, birinizde de qohumlarda, ana, ata, bacı, kardeş, bunlarda şeker varsa veya xəstə 4 kilo veya üzeri doğulubsa. Bu hallar xəstələr için, insanlar için bir risk faktorudur. Bu cür olan insanlar mütləq endokrinoloğa en gecə 40 yaş sonrasında müraciət etmeler lazım ve hiçbir şikayetler olmasa bile diabete göre veya prediabete göre, yani şeker önü mərhələyə göre mütləq müayenədən keçməlidir. O zaman aşkarlanan insanların təxminən dediğim kimi statistikaya dəyişir, 40-70% geriyə qayıtmış olur və tam sağlam insan qrupuna girmiş olur. Hər şeydən də əl çəkərək, yəni heç bir dərman qəbul etmədən və s. tamamilə prediabet dönəmindən çıxıb sağlam adam dönəminə, sırasına deyək də, yəni prediabet sırasına çıxıb sağlam adamlar sırasına keçmiş olur. Əksinə, vaxtında bilmədiyi zaman bu cür insanlar biraz sonra əksinə diabet sırasına keçmiş olur, aşkarlanınca da diabet kimi aşkarlanır. Ona göre çok mühim dikkat olması nöqtə bu nöqtədir. İnsanlar risk faktorları varsa, söylediğim əlamətlər varsa, söylediğim hallar onlarda varsa, mütləq endokrin müraciət etməlidirlər. Şeker ölçərək bunu həll etməyə çalışmamalıdırlar. Diagnostikası necə müəyyən olunur? Yəni bir həkimə müraciət etdiyi zaman endokrinoloq nəyə əsasən təyin edir ki, bu şəxsdə şeker önü vəziyyət var? Şeker önü vəziyyət üçün də dünyada 3 kriteriya var. Şeker xəstəliyin müalicəsi, diagnostikasında yine 3 kriteriya var. Kriteriya 1. Rastgələ şeker dediğimiz, yəni bu anda insanı qiymətləndirdik deyək ki, yarım tox veya yarım ac deyək. Bu anda şekeri 140-200 arasındasa xəstə şekere meyilli xəstə sayılır. 200-ün üzerinde çıxıbsa miligram desilitrin, bu demek ki xəstə artık şeker xəstəsidir. Veya xəstə az qarnı ölçülübsə, 126'nın üzerinde bir şeker çıxıbsa, bu şeker xəstəsidir. 100-126 arası bəzi ədəbiyyatları dəyişir, bəzi otoritelere göre, yani bəzi quruluşlara göre, bəzi assosiasiyalara göre, bəzilərinə göre 108-126 arasıdırsa bu şeker meyilliyidir. 108'dan aşağı veya bəzilərinə göre strikt olarak 100'dan aşağı tamamen sağlam qrupdur. Bir de istifadə olunan üçüncü şey 3 aylık şeker vasitəsindən diagnozun qoyulmasıdır. 5-10-7'dan aşağıdırsa sağlam qrup, 5-10-6-5 arası şeker meyilli veya dediğimiz prediabet grup, 6-15'in üzerinde artık şeker grubu olarak təyin olunur ve bunların her üçü diagnostikada istifadə olunabilir. Ama bir şartla ki, insana eğer diagnoz koyarsa şeker diagnozu mütləq iki ayrı şeyle təsdiqlənməsi lazımdır. Tek az qarnı şekerle belə təsdiqlənsə, iki dəfə ayrı az qarnı şekerle şeker yüksek olarak təsdiqlənməlidir ki, insana şeker diabet diagnozu koysun ve o belə deyim, uçota alınmış olsun. O zaman şeker için biz analiz veririksə, həm ac qarına verməliyik, həm də tox qarına verməliyik, deyil mi? Bunu artıq həkim qərar verir. Çünki bəzən tək başına ac qarına verilən qərar bizim için yeterli olmuş olur. Onunla biz diagnozumuzu koymuş oluruq. Xüsusilə xəstənin əlamətləri də özünü göstərirsə, şikayetleri də özünü göstərirsə, bəzən bir rəqəm yeterli olur. Çünki evində də ölçdüyü bir rəqəm var. O da artıq bununla birlikdə 2 rəqəm etmiş olur. Və bizim belə deyim veya başqa yerdə ölçdüyü bir rəqəm də var veya başqa bir aparatda ölçüb gəldiyi artıq rəqəm var. Adamın yəni belə deyim narahat olub gəldiyi rəqəm də var. Ona görə bu şəkildə diagnoz qoymuş olur. Amma dediyim kimi rəsmi qeydiyyat alınması üçün bəli, xəstəxanada edilmiş 2 ölçüm lazımdır. Doktor, tip inkişaf edir, günü-gündən inkişaf edir. Maraqlıdır. Ümumiyyətlə şəkər xəstəliyinin müalicəsində də müasir yanaşmalar var mı? Deyək ki, bir 20 il, 30 il əvvəlin müalicəsi ilə bugünkü müalicə arasında hansı fərq var? Fərq 20-30 ildə müqayisə etsək, birinci növdə dərman, yeni dərman qruplarının çıxmasıdır. Xüsusilə çəki üzərinə müsbət təsir edən, xüsusilə ürək damar qoruculuğu yüksək olan, xüsusilə böyrək qoruculuğu yüksək olan dərmanların çıxmasıdır. Bunlar çıxdığı üçün artıq bu saydığım orqanlara aid olan problemlərdə problemlərə qarşı daha rahat qorunmuş olacaq, daha rahat davranmış olacaq. Yəni şəkər xəstələrində belə desək, bu cür ağırlaşmanın qarşısını almağa kömək edən dərman qruplarımız var, yeni qruplar. İkincisi, kombinə dərman qruplarının çıxması. Əvvəllər ayrı-ayrı dərmanları, hər birini ayrı-ayrı vermiş olurduq. Artıq bir tabletin içində 2 dərman formatı var. Bir ara 3 dərman şeydə buraxdılar, amma o çox da özünü doğrultmadı, istifadə oluna bilmədi. Nadir halda bəzi ölkələrdə istifadə olunur hazırda. Düşünün, bir tabletin içində 3 tablet var. Yəni 3 ayrı dərman var. Düşünün, bu şəkildə də var. İğnələrin eyni şəkildə ikili kombinasiyaların olması, yəni bir iğnənin içində həm qısa, həm uzun təsirli insulinin olması və ya ultra qısa və ya ultra uzun da burada ola bilər. Və bunlar bir yenilikdir. Sonra əvvəllər sadəcə insulin istifadə olunurdu. Düşünün ki, yəni heyvandan alınan insulin istifadə olunurdu. Amma hazırda artıq bioinsulinlər dediyimiz insulinlər istifadə olunur, yeni insulinlər. Şəkər xəstəliyinin müalicəsində yeni müasir yanaşmalar da var. Ən əsas yanaşma və ən belə deyim, üzərində aparılan, tədqiqat aparılan bu dəqiqə artıq heyvanlar üzərində aparılır. Bəzi könüllərdə də sınanmağa çalışılır. Transplant
işinin həyata keçirilməsi. Yəni, mədaltı vəzinin adacıqlarının transplantı. Yəni, həmin Langerhans adacıqlarının bir insana köçürülməsi. Deyək ki, insanlara böyrək köçürülür, qarəcəyə köçürülür işləmədiyi zaman bu orqanlar və bundan çatışmazlıq yaşanan zaman. Eyni şəkildə insanlara müxtəlif şəkildə bu donordan ola bilər və ya bu meyid üzərindən ola bilər. Yəni, orqanları bağışlanmış və ya bağışlanma mövzusu indi qanunla müəyyən şəkildə tənzimlənmiş ola bilər. Və bu halda köçürülmüş şey vasitəsilə şəkərli diabetdə bir irəliləyiş etmək istəyirlər. Əgər bu iş yoluna düşərsə və bu iş həll olunarsa, böyük ehtimalla şəkərli diabet artıq desəm, yəni tarixə belə qovuşmuş ola bilər. Bu tamamilə eyni ilə dediyim kimi böyrək və ya qarıcəyə transplantı kimi tam tutarsa, tutdurarsa, o zaman xəstələrdə rahat şəkildə adacıq transplantasiya olunaraq rahat şəkildə insulinlərini əldə etmiş olacaqlar bədəndə və o sistem də özü rahat şəkildə işlədiyi zaman kənardan heç bir dərman verməyə və ya insulin verməyə ehtiyac qalmayacaq. Deyək ki, baxın, bugün biz izləyən tamaşaçılarımızdan kimsə öyrənib ki, şəkər xəstəsidir. Nə etməlidir? Yəni, ona bir yol xəritəsi deyə bilərsiniz. Birinci, sakit olmalıdır, panikə düşməməlidir. Digər şəkər olan tanışlarının, qohumlarının müəyyən məlumatlar əldə etməyə çalışmalıdır. Birinci növbədə endokrinoloqa müraciət etməlidir, ikinci növbədə deyək. Bəli, ikinci növbədə mütləq bir endokrinoloq tapmalıdır, deyək mi? Onunla bu çətin həyatı birgə addımlayacaq bir həkim olmalıdır mütləq. Və bundan sonra isə artıq endokrinoloqun dediklərinə uyğun şəkildə güvənərək hərəkət eləməlidir və istər diagnostik məsələlərdə, istər müalicə məsələlərdə, istər həyat tərzinin düzgün seçilməsində, həyat tərzi dəyişikliyinin edilməsində maksimum dərəcədə diqqətli olmalıdır ki, dediyim kimi sağlam adamdan fərqlənmiş olmasın bunun şəkərləri. Və hər kəs bir həkim axtardığı zaman yaxşı həkim axtarmağa çalışır və bu yaxşı, doğru endokrinoloqu necə tapmalıdır? Çünki bugün biz sosial media dövrünü yaşayırıq, sosial mediada yetərincə bir həkim seçimi var, müxtəlif həkim səhifələri var. Ona görə bir şəkər xəstəsi, yəni bugün şəkər olduğunu öyrənən xəstə doğru endokrinoloqu, yaxşı həkimi necə tapmalıdır? Əslində, çətin sualdır. Bu, biraz, belə deyim, özümüzü xəstə yerinə qoyub, xəstə psixologiyasına düşündüyümüz zaman bəlkə suala doğru cavab verərik. Yəni, biz axtardığımız zaman doğru həkimi, başqa deyək, ixtisas həkimi necə tapırıq? Birinci növbədə həkimi ən yaxşı tanıyan, yəni həkimi ən doğru tanıyan xəstələr olur. Yəni, bir insan digər şəkər xəstəsindən çox rahatca, məmnun olduğu həkimini soruşunca və ya bir neçəsindən soruşunca artıq qənaətə gəlmiş olur və seçim etmiş olur. Çünki ilkin qənaətindən sonra istər-istəməz özü araşdırmış olur, internetdə baxır, adını yazır və s. və s. və s. bunu təhsilindən baxmış olur, təcrübəsinə baxmış olur. Baxmalıdır mı? Baxa bilər, bunu baxmaqda bir şey yoxdur. Yəni, burada bir şey görmürəm, bu cür baxmaqda bir əksiklik görmürəm. Çünki insanımız, dediyimiz kimi, daha yaxşısını və ya daha münasibini və ya daha güvənlisini və ya daha təcrübəsini, çünki hər kəsin kriteriyə dəyişə bilər, amma ümumi nəticə nədir? Məmnun olacağım bir həkim olsun, nə bilim, çox dərman yazmasın, nə bilim, tabletlə müalicə edə bilsə, tablet müalicəsini yenə yazmasın. Və s. və s. kimi. Bunlar şəxsə görə dəyişə bilər fərdi olaraq. Bəli. Amma bu cür axtararaq adətən tapmış olurlar. İkinci, insanların rahat tapacağı şey, əgər həkimdirsə bu, həkim adətən həkimdən soruşaraq, yəni xalq da olsa, yəni əhali də olsa, bu da yəni bir tanıdığı həkim yoldaşından soruşaraq soruşmuş olur. Adətən bu iki qrup çox mühüm rol oynayır və bunlar daha doğru məlumat vermiş olur. Üçüncü yerdə, bəli, artıq kütlə informasiya vasitəsilə və yaxud da dediyimiz ki, media vasitəsilə əldə edə biləcəyi müxtəlif sosial şəbəkələrdən və s. əldə edə biləcəyi məlumatlar da burada əlavə rol oynayır və oynaya bilər. Nə qədər etibarlıdır o cür məlumatlar, Səlim doktor? Bu mövzuya çox şey etmək istəmirəm. Yəni, etibarlıq səviyyəsinə görə ikisi daha etibarlıdır. Bəli. Üçüncü variant hər zaman etibarlı olmaya bilər. Və araşdırmaq lazımdır. Xəstələrə bəli, birincini və ikinci variantları hər zaman seçmək və onları seçdikdən sonra yenə özü araşdırma etdikdən sonra seçdikləri içindən belə uyğunu seçə bilər, ola bilər soruşanda. Ona üç nəfərin adını dedilər. Bizim belə, mənim belə yanıma gəlində xəstə bəzən söyləyir, plankəsinin adını vermişdilər və yaxud da plankəsinin yanına getdim, sizin yanınıza gəldim. Baxırsınız ki, insan hələ seçim dövründədir. Hələ iki endokrinoloq gedib, hələ üçüncüsünə də gedəcək və hansını seçəcək və sonra hansına duracaq. Bu da yenə xəstənin şəxsi seçimlərinə bağlıdır. Tamaşaçılarımızdan aldığımız suallardan səsləndirmək istəyirəm. Bir xanım soruşur ki, nə üçün insulin göbək ətrafına vurulur? Başqa bir nahiyə vurmaq olmazmı? Əslində vurula bilir. 3-4 nahiyə vurula bilir.
Bunlar budun ön yan tərəfləri, bunlar delta əzəz dediğimiz bu hissə təxminən. Bir də göbək ətrafında olan hissələrə vurula bilir. Bu mövzuda heç bir ciddi problem yoxdur. İnsulin dəri altında olan pi hissəsinə vurulur. Dəri altı dediyimiz. Yəni dərin altında həmin pi hissəsi var həmin yerlərdə, yetər qədər. Qarın hissədə sadəcə çox miqdardadır və hər zaman var. Xüsusilə insan ama arıqdırsa o zaman onu mütləq büküş şəklində götürüb, yəni iki barmaq arasında götürüb mütləq vurmaq məsləhətdir ki, mütləq yağlı hissəyə düşsün. İnsan əgər çox arıqdırsa daha dərinə, yəni məsələn əzəliyə düşmüş ola bilər və ya dərisi çox naziksə, ciddən hər hansı bir səbəbdən bir xəstəliyi varsa. Amma qalan hallarda bu problem deyil. İkinci məsələ yer dəyişilə-dəyişilə vurulsun. Yəni sağ tərəfdə yuxarıya, ortaya, aşağıya, sonra sol tərəfə keçər, yuxarıya, ortaya, aşağıya və burada da müxtəlif şahmat şəklində yerlər var. Əslində normal internetdə yazsalar xəstələr insulinin vurulma yerləri istənilən dildə yazsalar və şəkil bölümünə tıxlasalar və sıxsalar oraya görəcəklər ki, orada insulinin vurulma yeri sxematik olaraq göstərilir insanın üzərində. İnsan maketin üzerinde, şekil üzerinde ve həmin yerlerde rahatça vurabilirler. Heç problem yoktur. Mən xəstələrimə bunu her zaman göstərirəm, bildirirəm. Hatta otağda belə bunun vurulabilecek yerlerin maket olarak ve arasında da bir de dikkat eləməlidirlər. Her inyeksiya arasında en azı bir barmaq eyni kadar mesafe olmalıdır ki, köhnə inyeksiya yeri narahat olmasın, həmin yerdə ağrılar olmasın və həmin yerə gəlib çatana qədər artıq rahat sağalmış olsun. Bəs bu insulini vurmağın da xüsusi bir qaydaları varmı? Yaxud insulin vurduqları zaman pasiyentlərin etdiyi xətalar da olurmu? Bu müalicədə edilən xətalar əslində qrupundan deyilə bilər. İnsulin vurulmasında xətalar bir neçə ola bilər. Bir, diqqətli təmizlənməməsi. Diqqətli təmizlənməsi təqdirdə o zaman hər hansısa bir infeksiya, iltihab yarana bilər həmin yerdə. Ona görə mütləq antiseptik məhlulla təmizlənməsi məsləhətdir. İkinci diqqət olunması, insulin mütləq 90 dərəcə bucaq altında vurulması lazımdır. Bəziləri düşünürlər sanki digər iynələr kimi, əzələyə vurulan digər iynələr kimi və ya vena iynələr kimi bucaq altında vurmağa çalışırlar. Bu doğru deyil, o zaman dəri altı düşmüş olmur. Yəni yağınsa düşmüş olmur, çox mühüm diqqət edilməsi nöqtədir. Üçüncüsü, dozanın seçilməsində bəzən xətalar yaya bilərlər. Ona görə yaşlı xəstələr mütləq eynək varsa eynəkdən istifadə edərək, dəqiq baxaraq hansı dozansa düzgün seçməyə çalışması lazımdır. Gözəyarı seçmək, gözəyarı təxmini gördüm, o xəttə qədər, bu xəttə qədər deyə düşünməməlidirlər. Çünki doz artıq olursa şəkər düşmə olacaq, doz əksik olursa şəkər yenə yüksəkdə qalacaq və s. Dördüncü diqqət olunması şey, xüsusilə şpriz ruçkalarda buna diqqət olunmalıdır. İnsulini bədənə vurduqdan sonra, bədənə də getdikdən sonra dərhal çıxartmamaq lazımdır. Ən azından mən 5-ə 10-a qədər sayın deyirəm, 6-7-yə qədər saymaq lazımdır, sonra çıxartmaq məsləhətdir. Çünki dərhal çıxartılan zaman dərman bir hissəsinin geri qayıtması halda ola bilər ki, bu da bədənə gələn dərman miqdarının az olmasından nəticələnir. Nəticədə isə şəkər yetərli səviyyədə normaya salına bilmir. Bir də eyni yerə vurmamaq, o xüsusilə mühümdür, bayaq söylədiyim kimi, arasına ən azından bir barmaq qoymaq və bir yerə ən tez halda bir 10 gün sonra gəlib çıxmaq. Eyni nöqtəyə ən tez halda 10 gün sonra gəlib çıxmaq. Daha tez gəlib çıxmamaq. Daha tez gəlib çıxılırsa demək ki, daha yeni yerlərə vurmaq lazım ki, fərqli yerlərə vurmaq lazım ki, söylədiyim kimi, nahiyələr dəyişərək ki, həmin yerə çıxılmasın. Əks halda orada insulinin döyənək bir hissə əmələ gəlir belə deyim, dəri altında və həmin yerə vurulan insulinlər təsir etmir və sorulmur. Nəticədə xəstədə şəkərlər çox yüksəkdə qalır, amma xəstədə isə həmin dozanı bədənə vurmana baxmayaraq çox yüksək rəqəmdə qalır. Bu da yaşanılan hallardan biridir. Bəzi pasiyentlər isə deyirlər ki, mən vaxtı-vaxtında insulini vurmayanda, yaxud vaxtını gecikdirəndə, yaxud tez vuranda, sonra mənim bədənimdə güclü titrəmələr olur. Bu nədən qaynaqlanır? Titrəmə hadisəsi əslində insulin vurulan zaman, daha doğrusu şəkər düşmələri halının nəticəsidir. Bu şəkər düşmə halında olan triadanın biridir. Yəni şəkəri düşən xəstədə bir azlıq hissi olur, qorxu ola bilər. Sanki bütün dünyanı yeyəcəkmiş kimi bir azlıq gəlir. Tər gəlir, digər əlamətlərindən biri budur. Yəni tər təkcə kürəkdə olmur. Yəni bütün bədənin bütün nahiyə, dərinin bütün nahiyələri demək tərləmiş olur. Üz, sinə, alın fərqi yoxdur. Yəni hər yer tər olur və yapışqanlı tər olur, xüsusi bir tər olur bunun. Və siz dediyiniz kimi titrəmə olur. Bu qandakı şəkər adətən 55 və ya daha aşağı düşdüyü zaman olur ki, bunu biz hipo və ya hipoqlikemiya deyirik. Normalda 70-dən aşağı saxlamamaq lazımdır. Belə olmaması üçün pasiyent nə etməlidir? Tərəzi metodu həmişə bu şəkildə izah eləməyə çalışıram. Tərəzinin bu gözünə 2 kilo daş qoymuşuqsa, o biri gözünə 2 kilo, məsələn, düyü qoymalıyıq ki, tərazlıq olsun. Eyni prinsiplə. Yəni, vurduğumuz iynə qədər yemək yeməliyik, əgər iynə vuran xəstədirsə və ya atdığımız tabletə uyğun yeməyimizi yeməliyik. Atın bunu xəstə etdikcə, xəstəliyin dövrləri keçdikcə, bunu xəstə tapmış və bilmiş olur. Artıq anlayır ki, mən bir boş qab
düyü yiyəcəmsə, üstündə də çilə ətki ət yeyərəm, böyründə çörək yemərəm, yeyərəmsə şəkərim yüksələr. Bunu artıq insan anlamış olur, bunu misal kimi verdim. Bəli. Amma bunu diqqət etmədikcə, bu hal yaşana bilir. Yəni, tərəzinin obri gözünə çox yemək qoyulubsa, avtomatik olur, şəkər də yüksəyə qalxmış olur. Bu zaman bu xəstələr ya bunu öncədən nəzərə alıb dərman dozasını artıq etməlidirlər, tabletsə tablet artırmalı və ya iynətsə iynə miqdarını artıq etməlidirlər ki, bu halı yaşamasınlar. Məsələn, xüsusi bir yerə gedənlər, məsələn, uzun müddət yemək yiyəcək olanlar, tədbirə gedənlər, ad günü, xeyir iş və s. və s. Gəldiyinizə görə təşəkkür edirəm, çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Referans Poliklinik Nəsimi filialının həkimi endokrinoloq Səlim Əhədov idi. Sağ olun, sağlıqla qalın. Sponsor Baku City Hospital.